Şeyler burada yaxşı oynadı. Təhlükəli epizod yaratmaq olar. Sağ cinahdan Xaymir Romero sürəti yığır. Mərkəzə ötürməsi. Qazi Borges zərbə və gol! Abdullah Zubir öz istəyinə çatdı. 93-cü dəqiqədə. Qarabağın 10 nömrəsi bu çətin qarşılaşmada hesabı bərabərləşdirməyi bacarır. Abdullah Zubir. Ramil Şeydayev meydan mərkəzində qazandığı top. Xaymir Romero'nun driblingi, dəqiq götürməsi və Zubir'in dəqiq zərbəsi. Bravo Qarabağ, bravo Zubir. 1-1, istəyimiz bu idi. Sərfəli nəticə deyəndə həm də bunu nəzərdə tuturduq. Gərgin anlar indi. Eytəhət oyuncular skamiyasında, Qarabağın və Ayılın texniki zonası arasında. Bu isə qolun təkrarıdır. Zubir'in zərbəsi Rikaşetta onun.